Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Rusiya Federasiyasının Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Redaktor Nöqtazın məlumatına görə telefon danışığı zamanı Dağlıq Qarabağ ətrafındakı vəziyyətin Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 9 noyabr 2020-ci il tarixli və 11 yanvar 2021-ci il tarixli üç tərəfli bəyanatlarına uyğun olaraq bundan sonraki stabilləşməsinə dair müzakirəsi davam etdirilib. Regionda sülhün, təhlükəsizliyin və ardıcıl sosial-iqtisadi inkişafın təmin olunması məsələlərinə, eləcə də nəqliyyat kommunikasiyalarının bərpa olunması işinin gedişatına ətraflı baxılıb. Bununla yanaşı, aprelin 7-sində Moskvada baş tutan ali səviyyədə Rusiya-Ermənistan danışıqlarının yekunları nəzərə alınıb. Müxtəlif formatlarda təmasların aktivləşdirilməsi razılaşdırılıb. 2021-ci il üçün hazırlıq planına uyğun olaraq Azərbaycan ordusunun tank bölmələrinin intensiv döyüş hazırlığı məşğələləri keçirilir. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, tank heyətləri nəzəri birlikləri mənimsədikdən və təhlükəsizlik qaydalarını öyrəndikdən sonra taktiki atəş hazırlığı və döyüş maşınlarının idarə olunması vərdişlərinin təkmilləşdirilməsi üzrə məşğələlərə başlayıblar. Bakı Metropoliten Qapalı Səhmdar Cəmiyyətində mobil telefon və sair elektron vasitələrdən istifadə etməklə gediş haqqının ödənilməsi istiqamətində işlər aparılır. Bu barədə Publika Nöqtaza qurumdan bildirilib. Bununla belə konkret olaraq, hansısa sistemin və yaxud üsulun tətbiqindən söz açmaq erkəndir. Bununla bağlı hansısa əsaslı addım atılacağı təqdirdə ictimaiyyət məlumatlandırılacaq, deyə Səhmdar Cəmiyyətindən qeyd olunub. Xatırladaq ki, bir çox ölkələrdə bütün nəqliyyat sistemində olduğu kimi metroda da Unified Communication yaxın məsafəli əlaqə sistemindən istifadə edərək ödəniş həyata keçirilir. Bu isə plastik kartlardan istifadə etmədən yalnız mobil telefon, qələm, üzük və digər əşyalar vasitəsilə təmassız ödəmə deməkdir. Bakıda terrorçu kimi tanınan bir neçə erməni əsir Bakıdan İrəvana göndərilir. Axar Nöqtaz xəbər verir ki, bunu Ermənistan Başnazirinin Mavinin mətbuat katibi Nijda Ovsepyan deyib. Azərbaycandan gətirilən bir qrup erməni əsrinin olduğu təyyarənin İrəvanın Erəbuni hava limanına inəcəyi bildirilib. Qaytarılan əsirlərin sayı məlum deyil. Qeyd edək ki, rəsmi Bakı hələlik bu barədə açıqlama verməyib. Zəfər süngünün ucundadır. Müharibə tarixinə baxdıqda bu çox vacib məsələdir. Pilotsuz sistemlər sizin müharibə sahəsindən nə qədər geridə ola bilməyinizi və bu texnologiyanın nə qədər ağıllı olub sizi geri tuta bilməyinizi hədəfləyir. Konvensional raketlərdə də bir düyməyə basırsan, minlərlə kilometr məsafəyə gedə bilir. Bu mənada müharibə fəlsəfəsi dəyişir. İndi daha çox zehni fakültə yönümlü təşkilatlara ehtiyac var. Publika Nöqtaz xəbər verir ki, bunu Türkiyənin Bayraq şirkətinin texniki direktoru Selçuk Bayraktar deyib. O, kompüter texnologiyasını başa düşənlərin bu vasitələri daha yaxşı idarə etdiyini deyib. Bir vaxtlar qılıncdan istifadə etmək, nişan almaq, fiziki güc kimi məharətlər vacib idisə, burada da kompüter texnologiyasına yaxşı adaptasiya olmaq, insansız sistemləri daha yaxşı anlaya bilmək vacibdir. Necə ki, Qarabağ müharibəsi fərqli elektron müharibə şərtlərinə məruz qaldı, burada da proqram təminatının bu şərtlərə sürətli yenilənə bilməsi önəm qazanır. Dünyada quru, hava və dəniz qüvvələri kimi qoşunlar qurulduğu kimi insansız sistemlər üçün də ordunun qurulacağını təmin edirəm. Dağlıq Qarabağın Azərbaycanlı icması, İctimai Birliyinin sədri Milli Məclisin deputatı Tural Gəncəliyev Twitter hesabında tezliklə ofisinin Xankəndidə fəaliyyət göstərəcəyi barədə məlumat paylaşıb. O qeyd edib ki, hazırda şəhərdə yeni ofis binası üçün mümkün yerlər nəzərdən keçirilir. Tural Gəncəliyevin sözlərinə görə deputat kimi Xankəndinin bütün sakinlərini təmsil edir. Deputatın bu paylaşımı təkcə Azərbaycanda deyil, Ermənistanda da müzakirələrə səbəb olub. Bir çoxları hesab edir ki, Xankəndi şəhərinin idarəçiliyi Azərbaycana verilir. Millət vəkili Azər Badamov həmkarının paylaşımı haqda redaktor nöqtəsində bildirib ki, Tural Gəncəliyevin yazdıqlarından sonra düşmən ölkədə təşviş yaranıb. Həmkarımın Xankəndində ofis açacağını və seçkilərini orada qəbul edəcəyi ilə bağlı yazdıqları erməni ictimaiyyətində, o cümlədən Xankəndində yaşayan ermənilər arasında təşviş yaradıb. Onlar bilirlər ki, Dağlıq Qarabağın taleyi artıq həll olunub. Dağlıq Qarabağın status məsələsi gündəmdən çıxıb. Bugün hətta Dağlıq Qarabağ deyilən ayrı bir inzibati ərazi də mövcud deyil. Azərbaycanın Qarabağ torpağında erməni icmasının yaşadığı ərazi var və o əraziyə oranın sakinləri olan Azərbaycan icması da qayıtmalıdır.
Moskva Rusiya sülh məramlarının Qarabağdakı statusunu daha dəqiq müəyyənləşdirəcək yeni bir sənəd hazırlayır. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu sözləri işğalçı ölkənin Faktinfo kanalının efirində analitik Arjit Kekivryan bildirib. Əminəm ki, Kreml yaxın gələcəkdə imzalaması üçün hər iki tərəfə Rusiya sülh məramlarının Qarabağdakı statusunu daha dəqiq müəyyənləşdirəcək əlavə sənəd təqdim etməyə çalışır deyə erməni təhlilçi söyləyib. Onun sözlərinə görə Azərbaycan tərəfi dəfələrlə 10 noyabr bəyanatının qanunu bir sənəd olmadığını, bunun ölkələrin hüquqi prosedurlara uyğun gəlmədiyini bildirib. Ona görə də Moskva gələcəkdə mümkün problemlərin qarşısını almaq üçün bu hüquqi problemləri həll edəcək bir sənədin müzakirəyə təqdim edilməsinə çalışır. Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyaya səfər etməklə seçki öncəsi Rusiya ilə əlverişli müqavilələr bağlamaqla mövqeyini gücləndirməyi planlayırdı. Göründüyü kimi Rusiya prezidenti Paşinyana bu imkanı tanımadı. Ümumiyyətlə Paşinyan Rusiya üçün arzu olunmaz siyasi şəxsdir və demək olar ki, Paşinyanın israrı ilə belə bir görüş baş tutdu. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu fikirləri politoloq Məhəmməd Əsədullahzadə qeyd edib. Politoloqun fikrincə Moskvada Putinlə görüşü səmərəsiz və heç bir nəticə əldə olunmayan sıradan bir görüş kimi xarakterizə etmək olar. Amma Rusiya prezidenti Paşinyanı Qarabağ separatçıları ilə əlaqələri müntəzəm saxlamağı və dəstək verməsini istəyib. Çünki Rusiya tərəfi münaqişənin qaldığını göstərmək istəyir. Bu da Kreml regionda geosiyasi maraqlarına cavab verir. Birbaşa Rusiya prezidenti çalışır ki, Ermənistanla Azərbaycan arasında Qarabağ məsələsi aktual olsun. Rusiya da burada barışdırıcı rolu ilə mövqeyini saxlasın. Nikol Paşinyanı seçki öncəsi Moskva ilə əlaqələr zəruri idi. Ona görə buna getdi. Seçkidən sonra Nikol Paşinyan ölkəsində anti-Rusiya siyasətini davam etdirəcəyi gözlənilir. Paşinyanın Rusiya ilə əlaqələrinin zəifləməsi və onun Moskvadan əliboş qayıtması Azərbaycanın maraqlarına cavab verir. Paşinyanın seçkidən sonra Qarabağda separatçılara görə Azərbaycanla əlaqələri korlamamaq siyasətinə üstünlük verəcəyi mümkündür. Əgər Rusiya ilə birgə separatizmi dəstəkləsə, Rusiyadan asılılığı davam edəcək və öz hakimiyyətini riskə ata bilər. Ona görə də Nikol Paşinyan seçkidə qələbə əldə etdikdən sonra Rusiyanın diktəsi ilə hərəkət etməyəcək. Seçkidən sonra Nikol Paşinyan prezident İlham Əliyev ilə görüşmək istəyəcək. Bu görüşün Avropada baş tutması mümkündür. Ermənistanın blokadadan çıxması prezident İlham Əliyevin siyasətindən asılıdır. Təbii ki, Ermənistan şərtlərə əməl etdikdən sonra, deyə politoloq şərhini yekunlaşdırıb. Münaqişə bizim tərəfimizdən bir tərəfli qaydada həll olunub. Axar Nöqtəsi xəbər verir ki, bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev aprelin 8-də İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Osaymini qəbul edərkən deyib. Bildiyiniz kimi münaqişə bizim tərəfimizdən bir tərəfli qaydada həll olunub. 44 günlük müharibə Azərbaycan torpaqlarının 30 il davam edən və 1 milyondan çox Azərbaycanlının istirabına, şəhər və kəndlərimizin tamamilə dağıdılmasına gətirib çıxaran işğala son qoydu. İndi əcnəbi jurnalistlər və diplomatlar işğaldan azad olunmuş ərazilərə səfər edəndə onlar görürlər ki, ermənilər hər şeyi dağıdıblar. Bütün şəhərlər, bütün kəndlər, tarixi və dini məkanlar, məscidlər, qəbristanlıqlar dağıdılıb. Bu islamofobiyanın, Azərbaycanofobiyanın, vandalizmin təzahürüdür. Çünki dəfələrlə dediyim kimi, bizim şəhərlərimiz 1-ci Qarabağ müharibəsi ərzində deyil, sonradan işğal dövründə dağıdılıb. Bu, bütün Azərbaycan və İslam irsini Azərbaycanın bu tarixi torpaqlarından silmək və həmin torpaqların mənşəyini dəyişdirmək üçün qəsdən yürüdülən siyasət idi. Mən bilirəm ki, səfirlər Dağlı Qarabağ münaqişəsinin həlli üzrə kontakt qrupunun üzvləri bu yaxınlarda işğaldan azad edilmiş ərazilərə səfər ediblər və bunu öz gözləri ilə görüblər. Onlar açıq bəyanatlar veriblər və biz buna görə çox minnətdarıq. İndi biz bütün dünyanın bunu görməyini, başa düşməyini istəyirik ki, bizim atdığımız addımlar haqq işi idi. Beynəlxalq hüquqa, BMT-nin nizamnaməsinə, özünü müdafiə hüququmuza və ədalətə əsaslanırdı. Biz ədaləti bərpa etdik. Təcavüzkar bizim torpaqlarımızdan qovuldu və indi bərpa vaxtıdır. Lakin bu vaxt aparacaq. Çünki əlbəttə ki, ən böyük problem minalardır. Müharibə bitəndən sonra bizdə artıq onlarla itki olub və o cümlədən minalardan ölənlər olub. Ermənistan bizə minaların xəritəsini verməyib. Bu daha bir müharibə cinayətidir. Çünki bunu etmək onların borcudur. Lakin müharibənin artıq aylardır bitməsinə baxmayaraq, onlar Azərbaycanlılara qarşı bu siyasəti davam etdirirlər. Lakin biz lazım olan hər şeyi edəcəyik. Mina təmizləmə prosesi gedir. Biz artıq yenidən qurma işlərini planlaşdırırıq. Şəhərlərin, kəndlərin baş planları artıq hazırlanma prosesindədir və əlbəttə ki, biz İslam dünyasından olan qardaşlarımızın
gəlib onların bizim tarixi irsimizə nə etdiklərini və yenidən qurma prosesini görməsini istəyirik. Sözsüz ki, mən sizi gələcəkdə biz yenidən qurma prosesinə başlayandan sonra da görməyə şad olardım, Prezident bildirib.